Ümumiyyə gənclə mübarizə günüdür və bununla əlaqədar olaraq Peşəkar Futbol Liqası klublarla birlikdə belə bir ənənəyə sadiq qaldılar. Nəticələnəcəyini görəcəyik. Fərid, elə o sənin fikrin davamı kimi Zirənin daha fəal olduğunu görürük ilk 5 dəqiqə ərzində. Ola bilər ki, yanılıram, mütəxəssislər daha yaxşı bilər. Elnur Cəfərovun həmin qədər effektli olduğunu demək olmaz. İndi Kamran Abdullazadənin ötürməsi Elnur Cəfərovdan öncə Kimi Zimbax topu uzaqlaşdırdı. Belə deyək, səfərdən bir xalla döndü. Çünki Interin demək olar ki, qapı qarşısında epizod yox idi. Burada isə Boniliya az qalsın hesabı açacaq idi. Nizat Qurbanov dərhal boş mövqeyə açıldı. Rəqibindən yaxşı sıyrılır. Geriyə Nizat çox yaxşı oynayır bugün. Bu dəqiqəyə qədər Təmkin Xəlilzadə zərbə mövqeyinə çıxırdı. Amma Tural Cəlilov onun zərbəsinin qarşısını kəsdi. Bir məsələ də ola bilər burada. Bir qədər axsıyır İlyas Səfərzadə. Ola bilsin, məhz əvəzləmə həm də bununla bağlıdır və həmin mövqədəki boşluq da məhz uzədə ilə bağlıdır ola bilər. Amma mənə gəlir ki, bəzən olur ki, futbolçularda bilərəkdən Qucu Boniyan zərbəsi, onun ötürməsi İvanoviç. Sol ayağını alır topu, ötürməli verir. Ötürməkdir. İbeko zərbə mövqeyinə çıxa biləcəkmi? Aşıtma zərbəsi baş üzərindən. Əla zərbə idi. Varfan Sadıqlı da əla oynadı. Cərimə meydançasında Xəzər Lənkəranın 4 futbolçusunu görürəm mən. 5 futbolçu var hətta. Kazım Kazımlı da oradadır. Başla zərbə alına bilərdi. Stadionunda Rəvanı qəbul edəcək və bununla da 14-cü sıraya yekun vuracaq. İndi az qala səhv. Adil Nağıyevin kobud səhvi qolla nəticələnəcək. Rizad Qurbanov irəli ötürür topu. Amma zərbə, irəli ötürmə İbekoinin bu etirazını bu epizoda, qasan epizoda dəqiq olmayan ötürməyə etirazını başa düşmək olardı. Bu arada Orxan Məmmədov ilk hissənin final fitini səsləndirir və komandalar fasiləyə yollanırlar. Zirənin qapısına Orxan Məmmədovun bu arada işarəsi verildi və ikinci hissəyə Xəzər Lənkəran başladı. Baxaq, bu dəfəki ev tapşırığı nədən ibarət olacaq? Yenə təkrar ev tapşırığıdır, mənə gəlir. Nelson Boniya bu dəfə geri qaytarmadı topu. Özü zərbə meydançasına girmək istədi. Hələ ki, bunu bacarır. Topu özündə saxlayır Nelson Boniya. Ötürməsin dedir, amma uzaqlaşdırdılar topu. Gün zərbəsini izləyək. Ondan sonra bu haqda danışarıq. Gücdən zərbə, zərbə meydançası istiqamətində növbəti ötürmə. Diqqətlə baxaq. Təkrarı bir daha izləyək. Nicat Qurbanovun ötürməsi bu dəfə məhsuldar oldu. Daha dəqiqləşdirərik. Topu uzaqlaşdırarkən diqqətdən yayındı Kamran Abdullazadə, çünki Xəzər Lənkəran daha çox açılacaq, daha çox hücuma keçəcək. Raid Əmirquliyev ötürməsi, Elnur Cəfərov topu özündə saxlayır, amma halbuki onu sağ zına ötürsə daha yaxşı olar. Cəlmə zərbəsini yerinə yetirirlər, deyə qısa olsa bu ötürmədi. Uzaq küncdə kim idi Adil Nağıyev? Başla, topu aşağı saldı. Sol uzanın zərbəsi. Düz Orxan Sadıqlı qızarına. Yazım Kazımlı topladı. Əla çıxdı iki futbolçunun əhatəsindən. Elnur Cəfərov isə 3 futbolçunun qarşısını alır və keçə bilmir. Kazım Kazımın ötürməsi. Avtogol olsaydı, hər şey bərabər olacaqdı. Hər şey bərabər olacaqdı. Bütün yük onun üzərindədir. Təmkin Xəlilzadə cinahı dəyişir. Rizad Qurbanov ötürməsi. İvanoviç. İkinci qola çox yaxın idi Zirə. Bilmir bu ötürməni. Elnurun ötürməsi. Sol cinaha Kamran yenidən topu qəbul edir. Qarşısında 2 futbolçu var artıq. Mahsun Qəmbəli də ona köməyə gəlmişdi. Radə Mürqüliyev özü zərbə vurmaq qərarına gəldi, amma zərbəsi istədiyi kimi alınmadı. Tonkara. Tonkara cinahı dəyişdi. Kamran Abdullazadə onun solla əla zərbəsi idi. Amma Anar Nəzirov deyil, mən neylə gəlir ki, onun zərbə vuracağını gözləmirdi. Çox iki komanda heyət baxımından geri düşüb. Əla zərbə gələ bilər, amma top ayağından aşdı Kamran Abdullazadənin. Ötürmə olacaq bu, birbaşa zərbə çətin olsun, uzaq küncə ötürmə, amma birbaşa zərbə kimi alındı, az qala. Amma birisi gün Qəbələnin, ehtiyatda bir oyunu olan Qəbələnin oyunu var, özü də Rəvanla, Doğmazlar Şəkilər önündə. Bu da CBC Sport ekranlarında canlı yayımda olacaq. Amma ondan qabaq, bu arada Orxan Məmmədovun final fiti səsləndi. Şans qeyri olsun, Zirək Xəzərdən Kəram oyuncularına təqnosu xoş gəlmişsiniz. Oyuna bağlı fikirlərini demək üçün Azərbaycan başkasının üçün sözü var. Oyun istədiyimiz kimi alınmadı, yəni qəbul oldu, istəməz yəni. Yaxşıqlar olsun ki, hələk belə alınmadı. Zirə komandasını təbrik edəcək. Bizə də qarşıda kubok oyunumuz var. Bir seçkiliyyətimiz həddindən alınmadı.
azaldı. Dünən oynayan futbolçular görmüş axırda da mən görürəm. Dünən 90 dəqiqə oynayan futbolçu sahəyə qalxdı. Ona görə də dekab olunur. Nə kimi vaxtınız var ki, mübarizə aparır. Gələndən də inşallah. Belə. Mən 14-cü turda başqanın bağlı bir sözü deyirəm. Bugünkü hakimdə heç bir şey yoxdur. Yəni sahədə özünü itirmişdi. Yəni hansı qərarları verirdi? Üz dedi, qıraqdan o bəlkə epizodlar var ki, mən bir mütəxəssis kimi deyirəm. Epizodlar var ki, o təddindən artıq çox səhv edilir. Yəni belə hakimlik biraz olmaz. O cümlədən də var. Biz gənc futbolçular, gənc futbolçulara həmişə verilmək lazımdır ki, bunlar bəlkə futbolda yaxşı yanaşırsınlar, amma futbolçular gənclər də belə dələn, futbol huzurla imkan verilmək. Ona görə də hakimiyyətən bir ölkü orada çox narazı var. Düz ilçisi deyəmərsiniz, hakimiyyətə o qədər olmaq, amma elə epizodlar var ki, bu organizatlar sırf komandalarınızı yanlışdır. Bu qədər.